Dəyərli müştərilərimiz, 80 min manata ikinci mərtəbə, 53 kvadrat. Mənzildə gördüyünüz bütün əşyalarımızın hamısı qalacaq. Polu, palıd, parket, bütün otaqlarımızın hamısı alçıbanla, gizli işıqla, spotlarla bəzənlənib. Studiya mətbəxdir, balkonumuz var, yataq otağımız. Yataq otağımızı göstər. Yataq otağında da gördüyünüz bütün əşyalarımızın hamısı qalacaq. Qurtuluş Yaşayış kompleksində tam məktəbin yanında, Star Mall-un tam yanında. Mətbəx, mətbəxdə gördüyünüz bütün əşyalarım, evdə gördüyünüz bütün əşyalarımızın hamısı qalacaq. Polo palıd parketdir. Bu mənzilimizin girişidir. Girən kimi solda burada şkaf üçün yer nəzərdə tutulur. Bu da sanitar qovşağımızdır. Balkonumuz var, dəyərli müştərilərimiz. Evdə hal-hazırda kirəkeş qalır. 350 manata kirəkeş qalır. Bəli? Hə, məktəbin tam yanındadır. Balkonumuzu da bir dənə göstər, zəhmət olmasa. Bu da balkonumuzdur. Qurtuluş Yaşayış kompleksində, dəyərli müştərilər, yenidən təkrar edirəm. Məktəbin tam yanında, Star Mall-un yanında Qupça var. Qazın sayğacları quraşdırılıb, inşallah yaxın vaxtlarda veriləcək, qazımız da veriləcək. Suyu, işığı, mərkəzləşmiş istilik sistemi daimidir. Kanalımıza abunə olun ki, növbəti mənzillərimizi görəsiniz. Sağ olun.